sizin qeyrətinizə tükür. Qeyrətimizə tükmək qeyrətin anəcimdir. Siz kişi deyilsiniz, siz nə kişi oğlar kisiniz. Siz erməni dıqalarsınız, Azərbaycanlı deyilsiniz. Polislər imkan vermirdilər cəmaatı bir yerə yığışmağa. Niyə düzgün niyə çəkmir bu kanallar? Niyə düzgün danışmırlar? Polislərimiz də düzgün danışmırlar. Təşəkkür edirəm. Sağ olun. Xoş danışır. Samatdin, topla gəldi. Topla gəldi. Şəhid obriya. Apa, apa. Şəhid atası. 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 Ş